Salam, xoş gördük sizləri, dəyərli izləyicilərim. Kanalıma xoş gəldiniz. Quzu ətindən kartofla birgə qovurma hazırlayacağıq. Bunun üçün kilo yarım quzu əti götürmüşəm. 1 kiloya yaxın kartofumuz var. Bundan başqa bizə lazımdır 1 baş soğan, 2 dolu xörək qaşığı ərimiş kərə yağı, zövqə görə duz, istiot, sarı kök. Tavamız qızdıqdan sonra burada yağın azlıq hissəsini əlavə edirik. Ətin hamısını tavamıza bu cür düzdük. Bir üzü qızardıqdan sonra isə o bir üzünə çevirəcəyik. Bu arada soğanları yarım halqa şəklində doğradım. Gördüyünüz kimi ətlərin bir üzü qızarıb, indi isə digər üzünə çevirdim. Digər üzləri qızardıqdan sonra yarım halqa şəklində doğradığım soğanları üzərinə əlavə etdim. Sonra duz, istiot və sarı kökünü də vurub qapağını örtürük və vam ateşdə bişiririk ki, ət suyunu buraxsın. Artıq ətimiz öz suyunu buraxıb, tutsa da belə videoda aydınca görünür. Ət bişərkən mən kartofları doğradım. Doğradığım kartofları və yağın qalan hissəsini yağa düşmüş ətin üzərinə əlavə edirəm və kartofa görə təkrar duz, istiot vurub qapağını örtürəm və kartof yumşalana dək bişiririk. Ara bir xörəyimizi qarışdıraraq kontrol etdim və çalışdım kartofları əzilməsin. Artıq xörəyimiz bişib. İndi isə onu servis edək. Dəyərli izləyicilərim, quzu ətinin kartofla qovurması hazırdır. Bu cür servis etdim. Göz haqqınızı halal eləyin, kanalıma abunə olun, bəyənib rəy söyləməyi unutmayın. Siz də bişirin, nuş eləyin, gələn videolarda görüşənədək hələlik.